Şəhidimizin, qəhrəman qardaşımızın, əziz xanımı, dəyərli qardaş bacılarımız, böyük şairimiz Məmməd Araz'ın müthiş bir şeirindən bir hissə var. O şeirdə nə deyir? Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Çünki vətən hər kəsə oğul demir. Vətən o insanlara oğul və qız deyir ki, vətənin çağırdığı anda ailəsindən, sevdiklərindən vaz keçərək vətənin yanında ola bilir. Bu günlər biz belə bir qəhrəman qardaşımızın, belə bir igidimizin, belə bir şəhid qardaşımızın işığına toplaşmışıq. Təbriz Musazadənin. Burada Orxan qardaşımız Kuzey Kıprıs'dan danışdı. Kuzey Kıprıs'ın azadlığı, müstəqilliyi uğrunda həyatını fəda etmiş Rauf, böyük Rauf Denktaşla bağlı mən bir yazı yazırdım və ona belə bir sual verdim. Sizi Rauf Denktaş edən həyatınızdakı üç önəmli nöqtəni mənə danışa bilərsinizmi? O birinci nöqtəni belə danışdı. Mən ilk məktəbə getdiyim zamanlarda çox sevdiyimiz bir gənc müəllimimiz vardı. Bir gün bu müəllim gəldi, dedi gəlmişəm sizlə vidalaşmağa, mən indi gedirəm. Biz deyə başladıq ağlamağa, müəllim sən hara gedirsən, biz səni belə sevirik, biz səni elə sevirik, bizi buraxıb getmə, deyir, dedi, bilirsiniz uşaqlar. Sizin üçün indi dünyada ən böyük şey ata-ana sevgisidir. Böyüyəcəksiniz, sevginin başqa bir şəklini də dadacaqsınız. Gənc oğlanlar, qızlar olacaqsınız. Sonra evlənəcəksiniz, evlatlarınız dünyaya gələcək, sevginin başqa bir şəklini də dadacaqsınız. Amma bir şey unutmayın, bir sevgi də var. O sevgi çağıranda anadan, atadan, sevdiyindən, evladından da vaz keçməyə bacaracaqsan. Çünki o ən böyük sevgidir. İndi məni o çağırır. Onun adı vətəndir. Ona görə mən sizi buraxıb getmək məcburiyyətindəyim. Bəli, əziz, dəyərli qardaş-bacılarımız, insanın sevdikləri